Fevralın 18-də Ankara'da keçirilən Türkiyə-Azərbaycan Biznes Forumu bir sıra əhəmiyyətli mövzuların, gələcək perspektivlərin müzakirəsi ilə yadda qaldı. Bunlardan ilki Türkiyə və Azərbaycan arasında ticarət həcminin artırılması ilə bağlıdır. Belə ki, yüksələn xəttlə inkişaf edən qarşılıqlı idxal-ixrac əməliyyatlarının həcminə pandemiyanın yaratdığı gərginliklər ciddi təsir göstərməyib. Bu rəqəm 2020-ci il üçün 4,16 milyard dollar təşkil edib. Forumda bu rəqəmin qardaş iqtisadiyyatlar arasındakı real potensialı göstərmədiyi və qoyulmuş hədəfə çatmaq üçün hər iki ölkənin mühüm potensialı olduğu dilə gətirilib. Pandemiyanın təsirləri səngidikdən sonra qarşılıqlı ticarət dövriyəsinin sürətlə yüksələcəyi və dövlət başçılarının 2023-cü ilə qoyduğu 15 milyard dollar ticarət dövriyəsi hədəfinə çatmaq üçün sıx əməkdaşlığın davam etdiyi bildirilib. Bu istiqamətdə martın 1-dən qüvvəyə minəcək preferensial ticarət sazişi ölkələr arasında ticarət dövriyəsinin gələcək artımına ciddi təkan verəcək. Həmçinin 2020-ci ildə Bakı-Tbilisi-Qars dəmiryolu üzərindən daşınan yüklərin həcminin 2 dəfədən çox artması yeni nəqliyyat kommunikasiya layihələrinin səmərəliliyinin bariz nümunəsidir. Naxçıvana dəmiryolunun çəkilməsi nəticəsində Azərbaycan və Türkiyə arasında daşınmalar asanlaşacaq. Həmçinin Azərbaycanın bölgədə təklif etdiyi yeni 3+3 formatlı işbirliyi platforması da ölkələr arasında ikitərəfli ticarət əlaqələrinin, turist axınının artımına, habelə Naxçıvan dəhlizinin strateji önəm qazanmasına ciddi təkan verəcək. Bundan başqa Azərbaycan və Türkiyə vətəndaşları arasında vizasız və xarici pasportsuz səyahətlər ölkələr arasında əməkdaşlığın bütün sahələrdə inkişafına yeni təkan verəcək. Ticarət dövriyəsinin, sərmayə qoyuluşlarının, turist axınının artmasına müsbət təsir edəcək. Xalqımızı bir-birinə daha da yaxınlaşdıracaq. İnvestisiya münasibətlərinə gəlincə, Türkiyə Azərbaycanda daha çox qeyri-neft sektoruna, Azərbaycan isə Türkiyədə əsasən energetika və kimya sahələrinə kapital axını yaradır. Türkiyədən Azərbaycana investisiya qoyuluşları 12 milyard dollar, Azərbaycandan Türkiyəyə sərmayə yatırımları isə 19,5 milyard dollar təşkil edir. Hazırda Türkiyədə 2000-ədək Azərbaycan, ölkəmizdə isə 4100-dən çox Türkiyə şirkəti fəaliyyət göstərir. Türkiyədəki həm şirkət sayı, həm də investisiya həcminə görə Azərbaycan, Mərkəzi Asiya və Qafqaz ölkələri arasında ilk yerdədir. İki ölkə arasında birgə investisiya fondunun təsis edilməsi, dövlət özəl tərəfdaşlığı çərçivəsində həyata keçirilə bilən iri müəssisə və iri layihələrin, birgə texnologiyanın transferini və birgə istehsalı nəzərdə tutan investisiya hədəflərinə çatmaqda və imkanları maksimal dəyərləndirmə istiqamətində qarşıda duran vəzifələrin icrasını sürətləndirəcək. Bütün bu istiqamətlərlə yanaşı, dövlət mülkiyyətinin özəlləşdirilməsində Türk şirkətlərinin fəal iştirakı investisiya əlaqələrinin güclənməsinə öz tövbəsini verəcək ki, biz bunu Azərlotareya ASC-nin timsalında görəcəyik. Forumda Azərbaycan və Türkiyə arasında 11 saziş imzalanıb. Sazişlər Azərbaycan və Türkiyə arasında iqtisadi, ticari və digər sahələrdə əməkdaşlığın inkişaf etdirilməsi ilə bağlıdır. Azərbaycanın İstanbuldakı baş konsulluğunda yaxın gələcəkdə ticarət nümayəndəliyi yaradılacaq ki, bu da ölkələrimiz arasında iqtisadi ticarət əlaqələrinin daha da genişlənməsinə töhfə verəcək. Yeni tikiləcək Naxçıvan dəhlizi Türkiyə ilə Azərbaycan arasında ikitərəfli ticarət əlaqələrinin sürətli inkişafına imkan yaradacaq. Forumda həmçinin Qarabağın reinteqrasiya və reabilitasiyasında, habelə bütün bölgədəki konyunktura dəyişikliyinin bərabərində gətirdiyi perspektivlərdən yararlanmasında türk iş adamlarının fəal iştirak sahələri də müzakirə edilib. Forumda infrastruktur layihələrində Füzuli-Şuşa arasındakı Zəfər yolu, Toğana-Kəlbəcər yolu, habelə Füzulidə tikiləcək havalimanının tikintisində türk şirkətlərinin fəal iştirakı məsələlərinə toxunulub. Azərbaycanda həyata keçirilən quruculuq işləri, habelə sosial-iqtisadi inkişafa dair milli prioritetlərin qəbul edilməsi türk investorlar üçün geniş imkanlar və perspektivlər vəd edir. Bu sahələrdən başqa forumda pandemiya səbəbiylə sürəti azalan qlobal iqtisadi böyümə qarşısında biznes nümayəndələrinə yeni alternativlərin təklif edilməsi məqsədi ilə dağ-mədən, tekstil, nəqliyyat logistika, kiçik və orta sahibkarlıq və investisiyaların təşviqi, memarlıq layihələndirmə kimi sahələrdə sazişlər imzalanıb. Bütün bu imkanlar fonunda iki ölkə şirkətlərinin əməkdaşlığının təşviqi, birgə istehsal müəssisələrinin təşkili, nəqliyyat logistik, həmçinin əlverişli coğrafi mövqe üstünlüklərindən səmərəli istifadə ölkələrimizin ticarət, investisiya kimi sahələri başda olmaqla çox şaxəli əlaqələrimizə səbəb olacaqdır.